Bugün Beynəlxalq Olimpiya Komitəsinin mənzil qərargahında atletika məşqçiləri üçün birinci dərəcəli texniki kursun təltif etmə mərasimi baş tutub. Olimpiya Həmrəyliyi Fondu və Beynəlxalq Atletika Federasiyaları Assosiasiyasının dəstəyi ilə keçirilmiş tədbirdə Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingi Hüseynzadə, Atletika Federasiyasının vitse-prezidenti Firat Hüseynov və baş katib Məhərrəm Sultanzadə iştirak ediblər. Layihənin əsas məqsədi beynəlxalq dərəcəli atletika məşqçilərinin yetişdirilməsi, eləcə də nəzəri və praktiki biliklərin genişləndirilməsidir. Məşqçilərin sonunda kursu uğurla başa vurmuş məşqçilərə sertifikatlar təqdim edilib. Bu atletika üzrə bizdə bu il keçirdiyimiz birinci kursdur. Amma biz bu kursları müxtəlif idman növləri üzrə keçiririk. Artıq 5 idman növü üzrə keçirilib bu kurslar. Bu kursların əsas məqsədi Azərbaycanın regionlarında, rayonlarda məşqçi müəllimlərin hazırlanmasıdır. Onların səviyyəsinin qaldırılmasıdır. 12 gün davam edən bu kursun bugün imtihanları oldu, nəticələri oldu. Və nəticələri də çox qənaət bəxşdir. 16 iştirakçıdan 14-ü müsbət nəticə ilə göstərdilər. Və bu deməkdir ki, bizim təkcə Bakıda deyil, regionlarda da güclü müəllimlərimiz, müəllim məşqçilərimiz var. Qeyd edək ki, növbəti ay Milli Olimpiya Komitəsi hakimlər üçün texniki kursların keçirilməsini planlaşdırır. Buna qədər isə voleybol, badminton, velosiped idman növləri üzrə məşqçilərin texniki kursları təşkil edilib.